Xəbər verdiyimiz kimi, bazar ertəsi günü Azərbaycan Melorasiya və Su Təsərrüfatı ASC-nin nümayəndələri Rusiya sülh məramlılarının müvəqqəti nəzarət bölgəsindəki Sərsəng su anbarına baş çəkib obyektin erməni istismarçıları ilə görüşüb. Görüşdə iştirak edən Melorasiya və Su Təsərrüfatı ASC-nin nümayəndəsi Adil Qafarlı BBC-nin Azərbaycanca səfərin məqsədi və nəticələri haqqında danışıb. Adil Qafarlı deyib ki, bu səfər heç də onların qurumundan Sərsəng su anbarına ilk səfər olmayıb və əvvəlkindən fərqli olaraq bu dəfə daha səmimi, məhsuldar görüş keçib. Qafarlı hesab edir ki, Azərbaycanın keçirdiyi sonuncu hərbi əməliyyatlar qisas əməliyyatı tanınmamış Dağlıq Qarabağ təmsilçilərində yumşalma yaradıb. Suvarma üzrə mütəxəssis bildirib ki, razılaşmaya görə indidən sonra hər 15 gündə bir Azərbaycan tərəfindən ekspertlər Sərsəngə səfər edəcək və onun işləməsində su anbarının erməni istismarçıları ilə əməkdaşlıq edəcəklər.